Aldığımız kentin adı Abu Dega. Hans kentli Merdinli değil, Merdinli de. Karakambeli'den yukarı. Merdinli kentinde bak. Bu da Ermeninin eşli sen. Donuzları. Anaları göçekti bunların hamısını. Ha böyle. Bu da donuz fermaları. Bak bu hamamları. Bu yaşadıkları yer. Vurup buranı dağıtmışıq biz. Görürsünüz. Həz qardaşlarım. Hətta belə ürəkli olub. Bu vətən üçün. Bu millət üçün. Canımızdan keçməyə həməşə hazırıq. Allah sizləri də qorusun. Bizdən bizi tanıyın. Bilin ki belə bir adamlar var. Allah dəyməsin sizə. Çəkilişimi saxlayıram. İnşallah bir daha lazım olan yerlərdən çəkəcəm. Ha belə baba görürsüz bura Erməninin eviydi. Ha. Bak oy. Can mənim qardaşlarımla bax burdayam. Erməninin babelə anasını ağlatmışıq bax belə. 2 maşın, 3 maşın, 1 tankın diri götürmüşük. Qoyub qaçıblar. Bax Erməninin anasını ağladan oğlanlar belə olur. Ha belə belə. Ərəb bayla motosikletlərin də Ərəb sürüb gətirib deyir. Paşiyanın deyir, xanımına deyir, padark eləyəcəm. Bax, Ərəb mənim bu deyir, bu qardaşımdır. Yanımdadır, mənim də adım Rəhmandır. Eşsən, burada deməli 4 nəfərdən ibarət dəstik biz. Əhmədov Vidadi, Quliyev Rəhman, Ərəb at familiyan nədir? Qafarov, Namik. Ərəb, yəni Ərəb onun kiliçkasıdır, o bizim qardaşımızdır birbaşa. Bir də Şakir, sən familiyanın nədir Şakirəmi? Hə? Quliyev Şakir bir də. Deməli, bax, baxın, ay mənim millətim, o ayıya deyən gədələr var, ha? Bax, bu dəqiqə bizim yanımızda olmalıdır, o boynu yoğun gədələr. Görsən, bax, Erməninin fermasında almışıq. O yenə ölüb fırflar, yenə. İşsən. Hə, belə baxın, mən ölüm, biz də düşək. İşsən, həyatda belə oğlanlar var da, yəni. Maba qardaşlar. Bax. Baba, belə qardaşlar da var həyatda. Ən görə ya, nətər eləyək biz də düşək. Baba, qoy sizi çəkim sizi. Sizi çəkim. Hərəf, bir ürək sözü denən, mən ölüm. Eşcəm. Anasını avalı yerə, narahat olma. Yerevana qələt edirik. Biz Yerevana qələt edirik. Yerevan da bizimdir. Erməni qələt edir, hə? Baba, bu da Erməninin ferması. Ha? Hələ biz 4 igid belə eləmişik. Gör bizim ordumuzun qabağında kim dura bilər? Ha, bu da mənim, bax. Canlı belə, canlı qoy papağımı da belə biraz qaldırın, baxasınız ki, belə oğlanlar var. Qardaşlar, siz də danışın, çəkim də. Çəkim. Biz Yerevanda danışırıq. İnşallah bu çəkilişimizi burada sonlandırırıq. İnşallah. Allahın köməklə. Deməli, bax, yaxın gəlib bu ambarların zadın. Bunların bax, töyük cüzə yeridir. Bax, baba, baxın. Ay, mənim gözəl qardaşlarım. Heçsən, baxın. Bax, bu da bunların yatacaqdıracaq yerləri idi. Əllərindən almışıq. Bax, bu da bunların donuz fermasıdır. Ərəb, biraz belə dur. Ha, donuzlarına baxın. Hamamları. Hər şeylər.